Apatiqa qəbiləsinin qadınları ərlərinə sadiq qalmaq üçün burunlarını kəsir. Onlar burunlarına taxta tıxaclar taxır. Apatani qəbiləsinin sakinləri başqaları tərəfindən qaçırılmamaq üçün özlərini eybəcərləşdirir. Dəriyə bu cür aksesuarların yerləşdirilməsi isə sağlamlıqlarına bir çox problemlər yaradır. Qeyd edək ki, 1970-ci ildə bu adət insan bədəninə qarşı işgəncə kimi qiymətləndirilərək qadağan edilsə də, hələ də könüllü olaraq bu ənənəni icra edən xanımlar var.